Gence çayının sahilinde etkilenebilir görünür ile çayın gazabına tuş gelip. Arazide hansısa proseslerin cereyan ettiği dəqiqdir. Çünkü etkilenebilir gazalı duruma düşür, divarları da çat verir. Gəncə sakini Həsən Hüseynov vaxtilə şəhərin mərkəzində Gəncə çayının yaxınlığında yerləşən yaşayış massivində məskunlaşıb. 2017-ci ildən isə boş sahəyə köçürülüblər. Elə problem də bundan sonra başlayıb. Keyfiyyətsiz inşa olunan evlər zamanla yararsız vəziyyətə düşüb. Qolunuz yaxdı. Təzədən xır verib, borca xərcə gedib düzəltdirmişik. Hamısı bax eləcə çıxılmaz vəziyyətdə qalmışıq. Eşdənə çat verir, səhərdən oğuluf töşürür, koridor yoxdur. Yağış da yağdı, hamısı koridora. Vanna qoymuşam, vanniyə doğru. Sakinlər bura 2017-ci ilin əvvəllərində köçürülüb. Burada təxminən 100 ev mövcuddur. İndi bu küçənin nə adı, nə də evlərin sənədi mövcuddur. Bir bal zəncəri olsa, yəni buradan salamat adam çıxmayacaq. O 4-cü küçədə uçdu ev. Gəldilər tez bazar, ort basır elədilər. Məsələ ilə bağlı Gəncə Şəhər İcra Hakimiyyətinə müraciət etsək də heç bir cavab ala bilmədik. İlham Məmmədov, Fərqin İsmailova, Space Xəbər Gəncə.